Son günlər sosial şəbəkə hesablarında əlillik dərəcəsinin müəyyən olunması ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin ünvanına ittihamlar səsləndirilir. İttihamlarda Vətən Müharibəsi qazilərinin əlillik dərəcəsinin bəzi hallarda düzgün verilmədiyi və bunun nəticəsində də müavinətin düzgün hesablanmadığı deyilir. Deyilənlər aydınlıq gətirmək üçün studiyamıza Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əlillik Siyasəti şöbəsinin müdiri Sabir Qocayevi dəvət etmişik. Hoş gəlmisiniz Sabir müəllim. Sabir müəmmə əvvəlcə ondan başlayaq ki, sosial şəbəkələrdə də əlillik dərəcəsinin təyinatı ilə bağlı sizin nazirin ünvanla müxtəlif bəyanatlar səsləndirilir. Buna aydınlıq gətirməyinizi xahiş edirdik və ümumiyyətlə əllilik dərəcəsi necə təyin olunur? Vətən müharibəsi əlillərində hər hansı bir istisnalar varmı? Onlar necə təyin olunur? Buyurun. Ümumiyyətlə əllilik dərəcəsi təyin edilir qanunvericilikdə müəyyən olmuş normalara əsasında. Yəni təbii ki, burada hər hansı bir 50 təyin edilən komissara tərəfindən hər hansı bir subyektiv yanaşma yoxdur. Yəni 50 təyinatının aparılmasında müayinə edilən dərəcələr qanunvericilikdə müəyyən edilmiş konkret meyarlar əsasında aparılır. Bu da Azərbaycan Nazir Kabinetinin təsdiq etdiyi 2015-ci il 30 dekabr tarixi 410 saylı qərarı ilə təsdiq etdiyi 50 müayinə olunması meyarları əsasında aparılır və sosial şəbəkələrdə olan narazılıq da bu meyarlar əsasında müayinə edilmiş bəzi 50 dərəcələri ilə bağlıdır ki, yəni bir daha qeyd etmək istəyirəm ki, ə əlliyin müəyyən olmasında konkret meyarlar var və tibbi sosial ekspert komissiyaları komissiya şəklində kolleqeal qərar qəbul edir. Bununla bağlı və əlliyi müayinə edirlər. Söz yox ki, olan xəstəliklər Əmək Naziri tərəfindən də diqqətdə saxlanılır. Xüsusilə də qazilərimizin vətən müharibəsində Hı -hı. belə deyək də yaralanmış, xəsarət almış qazilərimizin əlliyinin sürətlə və operativ şəkildə müayinə edilməsi və onların sosial müdafiəyə və digər hüquqlarının avtomatik proaktiv qayda təmin edilməsi istiqamətində nazir tərəfindən intensiv iş aparılır. Bununla bağlı olaraq Nazir Kabinetinin 13 yanvar tarixli qərarı ilə xüsusi komissiya yaradılıb. Komissiyanın sədri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziridir. Bu komissiya adiətə orqanlar daxilidir. Komissiyanın missiyası e, vətən müharibəsində yaralanmış, bu vətən müharibəsində yaralanmış e, əskərlərimizin, qazilərimizin 50 təyinatlarının sürətlə aparılmasıdır. Yəni onların müraciət etməsini gözləmədən onların qapısına gedərək yerində lazımi sənədlərin rəsmiləşdirilməsi və aidətli orqanlar tərəfindən müvafiq işlərin aparılmasıdır. Bu sırf vətən müharibəsi əlində qazı. Vətən bəs, bəs sizin dediyiniz o narazılıqla bağlı olan məsələlər də qazilərimiz tərəfindən həssaslandırılmış məsələlərdir. Məsələn, orada birinin dizdən aşağı ayağı amputasiya, amputasiya olunmuş amputasiya bir qazimiz Hətta sonə hələ 50 dərəcəsi təyin edilməyib, lakin o artıq birləşik qanunvericiliklə 130 dərəcə təyin edilir. Yəni qazilərimiz özləri də bilir ki, bu qanunvericiliklə belədir. Bir gözünü itirmiş bir qazimiz var, o da e, təxmini bilir ki, ona 300 dərəcəlik təyin ediləcəkdir. Yəni bir şey bilinməlidir ki, yəni bu qanunvericiliyə əsasən həyata keçirilir və indiyə qədər e, yüzlərlə, minlərlə qazilərimizə analog 50 təyinatlar bu qanunvericiliyə əsasən aparılıb. Bu qanunvericilik müfəssəldirmi? Günün tələbərinə cavab verilməyib. Bu qanunvericilik də xeyr, cavab vermir. Və bununla da bağlı ə, artıq 1 ildən çoxdur ki, Əmək Nazirliyində ölkə başçısının tapşırığına uyğun olaraq yeni 50 meyarları hazırlanır. kifayət qədər geniş bir sənətdir və orada artıq 50 dərəcəsinin dar çərçivədə üç qrupda deyil, daha geniş faizlə qiymətləndirilməsi nəzərdə tutulur ki, Onunla bağlı da tərəfimizdən iş aparılır. Biz ona ayrıca gələcəyik Sabir müəmmə, hələ ki bu sosial şəbəkələrdə yayılan məlumatla bağlı suallar aydınlıq gətirərək, ümumiyyətlə bax bu amputasiya ilə bağlı məsələ narahatlıq doğurur. Bu meyar necədir? Yəni qanvericiliyə uyğun olaraq bu meyar necədir? Bax bu barədə məlumat. Qanverici məlum. uyğun olaraq indiki meyarlar bildiyiniz kimi kiçə hər kəs bunu açıp internetdə baxa bilər, həmin meyarlara kifayət edir. Kiçik bir sənəddə ümumiləşmiş bir yanaşma ortaya qoyur. Bu 50 müayinə olmasını bu meyarların köhnəliyindən irəli gəlir. Artıq yenə dediyim kimi indi buna qayıdarıq, bu dəyişdiriləcək. Sadəcə orada deyək ki, məsəl üçün ayağın dizdən aşağı amputasiyası 1-ci 3-cü dərəcə əllik müayinəşdirilir. Hər iki ayaq əgər ə, amputasiya olunubsa, o zaman ə, həmin şəxsə 1-ci dərəcə əllik müayinəşdirilir və ağırlıqdan digər ayaqda olan ağırlıqdan asılı olaraq və ya da dizdən yuxarı əllik ə, amputasiya olduğu hallarda isə 2-ci dərəcə əllik təyin edilir. Təbii ki, burada ə, müxtəlif xəstəliklər üzrə yanaşmalar ortalığa qoyulduqda insanlarda sual doğuran məqamlar çoxdur. Bu sual tək insanlara deyil, eyni zamanda ə, mütəxəssislər arasında da qaldırılmış bir məsələdir və aidiyyətli qurumların da diqqətindədir. İndi bu barədə də bir azdan məlumat verəcəyik. Elə gələk ə, həmin məsələyə. Ələlinin təyinatı ilə bağlı əmək fərhəlinin sosial müdafiəsi nazirliyə yeni təkmil layihə hazırlayır. Bu layihə nə vaxt e, belə deyək də işə düşəcək, artıq nə vaxt təsdiqlənəcək və bu barədə məlumat verməyinizə yəni, təşəkkür edirəm. Və biz... əvvəlkindən fərqi nə olacaq? Baxın, əvəlkə, yəni əvəlkə deməyə, hazırda qüvvədə hazırda olan sənət, e, bir neçə vərəqdən ibarət sənətli konkret diaqnozlar göstərilməkdə, özü ümumiləşdirilmiş şəkildə 50 dərəcələri üç qrupa bölünür və 50 təyinatlara aparılır ə yeni meyarlar 50 on aşağısın hüquqları haqqında qanun əsasən o qanunda tapşırıq qoyulub ki, 50-nin müəyyən olması meyarları işlənilib hazırlanсын. Və buna paralel olaraq 2019-cu ilin əvvəlində cənab prezident tərəfindən verilmiş fərmanda, bir fərmanda meyarların məhs mütərəqqi təcrübələr əsasında, ən yaxşı beynəlxalq təcrübə əsasında hazırlanması tapşırığı qoyulmuşdur. Və bunun əsasında biz bir çox binə, ə, ölkənin təcrübəsini öyrənmişik, ekspertlər cəlb etmişik bu prosesə və meyarlar artıq işlənib hazırlanmışdır. Təxminən 120 vərəqlik bir mm -hmm. e, indiki sənətlə müqayisədə kifayət qədər geniş bir meyarları əhatə edir bütün xəstəliklərin beyinə kodlaşması ilə. Lakin burada məsələ çətinlik nədən ibarətdir? Bu layihənin tətbiqi. Ümumiyyətlə 50 meyarlarının sahəsində, 50 müayinələşdirmə sahəsində islahatın aparılması olduqca geniş miqyaslı bir islahatdır və uzunmüddət tələb edən bir islahatdır. İndi həmin o bey əsaslı şəbəkələrdə deyilən qazlarımız tərəfindən qaldırılan iddialarda da belə ki, bu meyarlar köhnəlib dəyişdirilsin. Yəni meyarlar zətn dəyişdirilmə prosesindədir. Artıq 1 ildən çoxdur proses gedir. Çətinlik ondadır ki, bütün qanunvericilik dəyişməlidir. Siz təsəvvür edin ki, bu vətəndaşlarımız da bilməlidir ki, e, meyarların dəyişməsi ilə bağlı iş növbədə Azərbaycan Respublikasının bütün qanunlarında, məcəllələrində hər də 50 dərəcələrinə istinad var. Əmək pensiya haqqı qanunundan tutmuş məcəllələrə qədər bütün hamısında yeni meyarlara uyğun dəyişdirilir. Yəni birinci dərəcə əllik indi birinci dərəcə əllik müfadə edilirsə, artıq yeni qanunla, yeni yanaşmayla yana, bu olacaq organizmin funksiyalarının itirilməsinin faizlə göstərilməsi. Məsələn, 1-ci dərəcəli olacaq orqanizmin funksion itirilməsinin 80%, faiz, 80% faiz itirilməsi və s. buna bənzər bu kimi. Yəni bununla bağlı olaraq da 100-ə yaxın normativ hüquqda 11 məcəlliyə, hardasa 30-dan çox qanuna və digər fərman və sərəncamlara dəyişiklik layihələri hazırlanıb. Adi təşkilatlarla artıq 1-lə yaxındı ki, razılaşma prosesində idi. Axır şora razılaşma prosesini bitirmişik və yə nazar kabinetə təqdim etmişik. Yaxın aylarda sənədin belədəkdə ölçü rəhbərliyi tərəfindən təsdiq olunacağı təqdirdə Milli Məclisə təqdim olunmasını gözləyirik. Yəni bu il ərzində bütün növbəti ildən artıq biz yeni meyarların tətbiqi ilə bağlı işlərə başlayacaq. Yəni əməlin tətbiq edəcəyik artıq həmin meyarları. Sabirəm, ümumiyyətlə bax əlillik necə təyin olunur? Yəni əlil da ki qazi birinci hara müraciət edir? Hardan sənəd alır? Əliyin. 12 hal ə, proses ümumi qaydada belədir ki, xəstəxanaya getməlidir və sərə sənədlər toplanmalıdır. İlk növbədə əl, hərbi sərnin əlliyin müəyyən olması üçün onlar ə, təxris olunmalıdır xidmətdən. Hı -hı. Və xidmətdən təxris etdikdə tibb idarəsi, müdafiə nazirinin tibb idarəsi həmin onun aldığı xəsarətin yaranın səbəb əlaqəsini müəyyən edir. Hı -hı. Yəni Qaraqabax Qaraqabax əlliyi olan şəxs deyirlər dillər də, deyirlər ki, müharibə əlliyi olan şəxslər. Onun əlilliyinin müharibə ilə bağlı olmasını, məsələn, insan adi qaydada ayağını amputasiya olansa ona ümumi səbəbdən əlillik təyin edilir. Lakin əgər o döyüş vaxtı bunu itiribsə, bu səbəb əlaqəsini müəyyənləşdirir Əmək Müdafiə Nazirliyinin Tibb İdarəsi və xüsusi şhadətnamə verir. Ona görə də əlilliyin təyin edilməsi üçün ilk növbədə tələb olunan sənəd hal-hazırda Müdafiə Nazirliyi Tibb İdarəsi tərəfindən verilən xəstəlik haqqında şhadətnamədir. Səbəb əlaqəsini müəyyənləşdirməsi üçün. Lakin bayaq dediyim kimi, adi qaydada əgər qazilərimiz bura ə, çox vaxt dirməlidirsə qağızlar toplamanı dərsdə digər qurumlardan hı hı. məhz bu e, Ə, əmək nazirliyinin əmək naziri Səhil Babayev rəhbərliyinə yazılmış komissiyanın missiyası idi ki, bu işlər görülməsin, qurumlar özləri getsin qazilərin qapısına və lazım olan sənədlərlə bağlı məlumatlar toplasınlar, etsinər. Artıq proses gedir. Ə, əmək Nazirliyinin qurumlar tərəfindən 8500-dən çox qazi evində müayinə olunub tək əlliklə bağlıdır. Onun digər məişət şəraiti və digər özünə məşğul tədbirlərinə ehtiyacı və sarray məsələlərindən bağlı da bu müayinələr aparılıb. Və 8500 e, qazi üzrə də digər qurumlarla biri yerində protokol tərtib edib. Mən 300-dən çox qazi barədə, belə deyək də, tibbi müayinə protokolları tərtib edilmişdir. Və əsas sənəd olan o, bayaq dediyim, cisim həssələri haqqında şahadatnamə artıq 150-dən çox şəxsə Müdafiə Nazirinin tibbi idarəsi tərəfindən verilmişdir. Və bu günə qədər olan məlumat 100 100 təxminən 105-dən çox ə qazimizə 50 təyinata aparılmışdır. 50 təyinata aparıldıqdan sonra avtomatik qaydada praktik, proaktiv qaydada pensiya və əsaslı müavinət tədbirləri həyata keçirilir, eləcə də digər orqanlara məlumatlar ötürülür. Məsələn, Azər sığortaya və digər orqanlara ki, onların sığorta dönüşləri aparılsın və paralel olaraq da həmin şəxslərin yüksək texnologiyalı protezlərin təminatı ilə də bağlı iş aparır. Bir e, sosial şəbəkələrlə bağlı bir şeyi qeyd etmək istəyirəm ki, qazilərimiz ə o narazılıq göstərən xüsusən qazilərimiz 3-cü qrup yox 2-ci qrup isteyirlər. Yəni qeyd etmək istəyirik ki, burada vacib bir məqam var. Hı -hı. Yəni 3-cü qrupla 2-ci qrupun arasındakı fərq yalnız Azərbaycan Respublikasının həmin şəxslərə ödənilən Azərbaycan Respublik prezidentinin təqaüdünün məbləğində 50 manat fərqdir. Qalan bütün imtiyazları dərəcəsindən asılı olmayaraq qalır. Yəni mənzil hüququ qalır. Əgər e, maşın mini avtomobil almaq hüququ əgər varsa, təbii göstəriş olacaqsa, mini avtomobil almaq hüququ qalır və pensiyasının məbləği də dəyişmir. Yəni zətn qrupun dərəcəsindən asıl-ona hərbiçi kimi pensiya alacaqsa, o pensiyasının məbləğinə heç bir təsir göstərməyəcək. Sadəcə Əhməd e, Azərbaycan prezidentinin təqaüdünün məbləğində 3-cü qrupda əgər bu 300 manatdırsa, 2-ci qrupda e, 350 manatdır. Yəni sadəcə fərq bundan ibarətdir. Yəni başqa bir fərq yoxdur burada. Qalan bütün imtiyazları hamısı saxlanılır. Ə, Sabir məm əlillərin protezlərlə təmin olunması nə səviyyədədir? Ə, protezlərlə bağlı deyim ki, yəqin ki ə, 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 həm qazilərimiz, həm yaxınları ə, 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 xəbərlərdən də görbə cənab prezident ə, və xanımı Mehriban xan qazilərlə görüşdə protezlərlə bağlı bir neçə dəfə fikir səsləndirir və deyib ki, onlar ən yüksək, ən müasir protezlərlə təmin olunacaqlar. Artıq ondan çox qazimiz bu protezlərlə təmin olunub. Protezlər kifayət qədər ənə qeyd etmək istəyirəm ki, kifayət qədər maliyyə yüklü bir vasitədir. Məhz bu protezlər çünki deyildiyi kimi, hazırda dünyada olan ən belə dəkdə son texnologiyalar əsasında hazırlanmış və bu sahədə xüsusi təcrübəsi olan məsələn Almaniyanın şirkətlərinin istehsalı olan protezlərdən istifadə olunur. Protezlər tam funksional və tam avtomatik rejimdə həyata keçirəcək. Məsələn, şəxs qaçmaq istəyirsə, yerişini dəyişmək, rejimlərin dəyişməsi də avtomatik qayda aparılır. Bu kifayət qədər beləlikdə müasir texnologiyalardır. Yəni e, cənab prezidentin qoyduğu tapşırığa uyğun olaraq həmin şəxslərin hamısının e, bu protezlərlə təmin olunması həyata keçiriləcəkdir. Paralel olaraq hər hansı bir digər reabilitasiya vasitələrinə ehtiyacları olduğu təqdirdə də yerində bəyt etdiyim kimi komissar müəyyən etdikdə əh ehtiyac varsa, çəliyə ə təkrarlı oturacağı və ya hətta digər reabilitasiya vasitələrinə ehtiyac olduğu təqdirdə də, Nazirin Protez Ortopedik Reabilitasiya Mərkəzi Vasitəsinin həmin vasitələr yerində təmin edilir. Sabirə məm siz bayaq qeyd etdiniz ki, biz e, həmin qazilərin evlərinə gedirik özümüz gətirib və müəyyən edirik, onlara nə köməkli lazımsa göstəririk, sənəd məsələlərini həll edirik. Ümumiyyətlə bax bu vaxtda kimi nazirlik olaraq neçə belə qazinin evinə baş çəkilib və ıı, gələcəkdə neçə qazinin ailəsinə baş çəkilməsi nəzərdə tutulur və bu necə tənzimlənir? Yəni müraciət edirlər nazirliyəmi, yəni, yəni nazirlikdə xüsusi bir sənəd varmı bununla bağlı? Bəygənim, deyim ki, o komissiya var. Komissiyaya üzrə, yəni ilk növbədə deyim ki, artıq bu vətən müharibəsində yaralanmış bütün şəxslərin adlı siyahısı mövcuddur aldığı xəsarətin ağırlığından və e, dərəcəsindən asılı olmayaraq konkret artıq siyahı mövcuddur, ünvanlarla və telefon nömrələri ilə. Sadəcə bəzi dəqiqləşmələr olur. Müəyyən məlumatlar üzrə məsələn xəstəxanada reanimatsiyada olan şəxslər barədə məlumat olmur, lakin məlumatlar mütəmadiyen dinamik bir məlumatdır. Lakin ərəmizə bir yaralıların belə deyək ki, siahəsi var və o siahə üzrə artıq 8500-dən çox şəxs evində gedib ziyarət edilib ə problemləri ilə maraqlanılıb və bununla bağlı tədbirlər planı təsdiq edilib ki, həmin şəxslərlə bağlı kompleks iş həyata keçirilsin. Xüsusilə əlliklə bağlı olan məsələdə deyirəm ki, əlliklə bağlı olan məsələdə həmin o müayinə olunmuş işlər üzrə ağır hallar, belə deyək, geri dönməz xəstəlikləri olan, hansı ki amputasiyadır, orqan itirib, gözünü itirir və s.ə, həmin şəxsin əlliklərinin, əllik təyinatlarının sürətlə aparılması qarşı qoşulmuş əsas missiyadır ki, qısa müddət ərzində ağır hallar üzrə geri dönməz xəsarətə yaralanması, travması olan qazilərimizin əllik təyinatlar sürətlə aparılır. Artıq proses gedir. Yəni say gün və gün artır. Və yəx qeyd etdim ki, artıq 100-dən çox qazimizə əllik təyinatlar aparılıb. Hal-hazırda onların pensiya müavinəti və sosial ə, digər ödənişlərlə bağlı işlər aparılır. Və ə, bu proses mütəmadi olaraq gündəlik olaraq ə, rəqəmlər də dəyişir və sadəcə qazdarlarımızdan e, bir şey xəşəmləmsəki narahat olmasınlar. Hər birinin hüququ təmin olunacaqdır. Heç bir narahatçılığa əsası yoxdur. Yəni komissiyalar tərəfindən yerində qəbül e, qərarlar qəbul ediləcəkdir. Qərarlar da bayaq dediyimiz kimi qanunvericilikdə hansı sənədlərdirsə, yəni e, həmin meyarlarsa, həmin meyarlar əsasında qəbul edilir. Hələ ki qüvvədə olan qanunvericiliyə əsasən. Növbəti mərhələdə yeni meyarlar təsdiq edilərsə, təbii ki, həmin şəxslərin əlliklərinin 50 əllik dərəcələri faizlə dəyərləndirildikdə artıq ə, yenə də həmin bir, bir daha o məsələlərə baxıla bilər. O artıq növbəti mərhələnin işləridir. Yəni Sabir müəllim, əgər meyarlar dəyişilərsə yeni sənədlə. Onda ə, bu indiki mərhələdə olan əlillər, yəni qazilər, onlar həmin meyaralara aid olacaq. Yəni yeni meyarlarla onlar müəyyən olacaq. Təbii, təbii, tək qazilər yox, yox. meyarlar ümumi hə? tətbiq edilir. Bilirsiniz, ölkəmizdə 620 min civarında 50-100 şəxs var. Aha və həmin şəxslərin hər biri qruplarla qiymətləndirilib, 1-ci, 2-ci, 3-cü qrup dəyərləndirmələrlə və sağlamlıqxanalar məhdud uşaqlar anlaşmaları ilə dəyərləndirilib. Onların hər birinin yeni meyllərə uyğunlaşdırılması həyata keçiriləcəkdir. Mm -hmm. Söz yox, orda müəyyən dəqiqləşdirmələr aparıla bilər. Çünki yeni meyllərdə artıq faizlə qiymətləndirmələ, dəqiq qiymətləndirmə aparılarsa ə informasiya sistemində olan 50 bizim nazirin 56 sistemində, informasiya sistemində olan məlumatlar əslində proses avtomatik qaydada aparılacaqdır. Yəni burada bir çətinlik yoxdur, bir çətinlik görmürük bununla bağlı. Yeganə e, görüləsi iş sadəcə e, işin miqasının böyük olmasıdır. Bax qeyd etdim ki, 100-ə yaxın qanunverici akt dəyişir bununla bağlı, qanunlar, məcəllələr dəyişir və bununla paralel olaraq sistem dəyişəcək, təkmilləşdirəcək və həm səhiyyə tərəfdə, həm də əmək naziri tərəfdə olan həkim personalı artıq yeni mütərəqqi meyarlar əsasında işləməyə tə, işləmək üçün təlimlərə cəlb olunacaqdır. Artıq bununla bağlı təlimlərla bağlı ilkin işlərə başlanılmışdır. Yəni intensiv iş aparılır bu sahədə. Yəni əmin ola bilərlər ki, qısa müddət ərzində biz də bu prosesi başa çatdırmağı planlaşdırırıq. Təşəkkür edirəm Sabir bəyim. Çox sağ ol. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əlillik Siyasəti şöbəsinin müdürü Sabir Qocayev idi. Biz son günlər sosial media hesablarında əlillik dərəcəsinin müəyyən olunması ilə bağlı nazirliyin ünvanına səslənən ittihamlara və bu məsələ ətrafında yaranan suallara aydınlıq gətirirdik. Görüşənədək.